Prezident İlham Əliyev 13 mart tarixində Berlində Almaniyanın aparıcı şirkətlərinin rəhbərləri ilə görüşdə bir sıra vacib məsələlərə toxunub. Azərbaycanın inkişafı bizə öz resurslarımıza güvənmək imkanını verdi. Ölkə iqtisadi cəhətdən müstəqildir və bu da hökumətimizin ən əsas hədəflərindən biridir. Son 20 ildə iqtisadiyyatımız 3 dəfədən çox artıb. Bu dünya rekordu hesab oluna bilər. Dünya Bankı, Avropa Yenidənqurma və İnkişaf Bankı və bir neçə başqa beynəlxalq maliyyə institutları ilə ilkin məsləhətləşmələrə başlanılıb. Lakin infrastruktur layihələri, yol tikintisi, dəmir yolu və s. üçün borc aldığımız əvvəlki illərdən fərqli olaraq, indi öz şirkətlərimizin və sənaye sektorumuzun imkanları artdığından bizim artıq bunun üçün əlavə vəsaitə ehtiyacımız yoxdur. Texnologiya keçidlə əlaqəli məsələlərlə bağlı borc almağa davam edəcəyik. Eyni zamanda gələcək iqtisadi planlarımızı əsas ehtiyatlarımıza əsaslanaraq quracağıq. Qəbul edilmiş 2030-cu il strategiyasını əsasən ölkəmizin qarşısında duran strateji hədəflərimiz üçün borc alacağıq və bu strategiyanın həyata keçirilməsi üçün toplayacağımız minimal məbləğ 40-50 milyard Amerika Birləşmiş Ştatları dolları olacaq. Rusiya-Ukrayna müharibəsi nəticəsində Azərbaycanın nəqliyyat infrastrukturuna tələbat artırır. Azərbaycan tamamilə yeni, müasir standartlar əsasında layihələri icra etməyi planlaşdırır. Qara Qab və Şərqi Zəngəzur bölgələri artıq yaşıl enerji zonasını elan etmişik. Orada yalnız bərpa olunan enerji mənbələrindən istifadə ediləcək. Prezident İlham Əliyev 14 mart tarixində Almaniya Federal Respublikasının kansleri Olaf Scholz ilə birgə mətbuat konfransına çıxışı edərək bunları da vurğulayıb. Almaniya Azərbaycan əlaqələri yüksək səviyyədədir. Siyasi dialoq müntəzəm olaraq aparılır və cari səfər iki tərəfli münasibətlərimizə çox böyük hədiyyələr verəcəkdir. Almaniya biznesi tərəfindən Azərbaycana və Azərbaycan iqtisadiyatına böyük diqqət ayrılır. Bərpa olunan enerji növlərinin birgə işlənməsi və investisiya istiqamətində çox gözəl imkanlar var. Azərbaycan 30 ilə yaxın erməni işğalı ilə məruz qalmışdır. Bu işğal və etnik təmizləmə nəticəsində torpaqlarımızın 20 faizə yaxını işğal altına düşdü və 1 milyon azərbaycanlı Ermənistan tərəfindən öz doğma torpaqlarından qovuldu və qaçqın-köçkün vəziyyətinə düşdü. Vaxtilə Qarabağı Ermənistan kimi tanıyan Ermənistan rəhbərliyi sülh şansını itirmişdir. 2019-cu ildə Ermənistanın bu günkü baş naziri demişdi ki, Qarabağ Ermənistandır və nöqtə. Zə bu faktiki olaraq sülh danışıqlarına vurulan ən böyük zərbə idi. 44 günlük vətən müharibəsi zamanı biz sübut etdik ki, Qarabağ Azərbaycandır və nida işarəsi. Bu nida işarəsi 2020-ci ilin noyabrın 8-də şura da qoyuldu. Sülhün zamanı çatıbdır. Azərbaycan Ermənistana 5 prinsip əsasında sülh müqaviləsini təklif edib. Ermənistan bu şansı qaçırmamalıdır. Hazırda Azərbaycan qazı Türkiyə, Gürcüstan, Bolqarıstan, Yunanıstan və İtaliyaya çatdırılır. Bu ildən qazın Rumuniyaya da çatdırılmasına başlanılmışdır. Cari ilin sonunda Macarıstana ilk qaz təchizatını həyata keçirmək fikrindeyiz. Bunun üçün isə uzunmüddətli kontraktlar imzalanmalıdır. Almaniya Federal Respublikasının kansleri Olaf Scholz da mətbuat konfransında bu fikirləri bəyan edib. Prezident İlham Əliyevin verdiyi məlumat ürəy açan məlumatdır və Azərbaycanın Avropaya ixrac edəcəyi qazın miqdarı təbii ki, bizim gələcəyimiz üçün vacibdir və bizim maraqlarımız demək olar ki, eynidir. Almaniya beynəlxalq səviyyədə öz fikrini bildirib və Dağlıq Qarabağı respublika kimi tanımayıb. Yəni bununla da öz mövqeyini bildirib. Biz öz mövqeyimizi aydın şəkildə bildiririk. Biz həmçinin Dağlıq Qarabağı respublika kimi qəbul etmədik. Dağlıq Qarabağı da tanımadıq.